Dental Turşlu Aileri İstirahat Merkezi ve Kütle Sazı Sazeli takdim edir. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lider TV-də teleməkanın ən reytingli, ən sevilən bir verilişi Xoş Ovqat. Xoş Ovqatla evlərinizin 13.00-dan 15.00-dan evlərinizin qonağıyıq. Musiqistlərimizi salamlayırıq. Afiq qardaşımız, Qarmonda Anar, Sintez, Sadiq Masallı, Dedə Baləsi, müəlliminin sağ əli və qonağımız var. Kimdir? Burid masallı? Ay maşallah. Bu masallar yığılıb bura maşallah olsun. Eşk olsun. Mən çox istəyirəm. Cənub zonasına bir quzaq da olsa salam göndərək. Çünki çox qonaqpərvər zonadır. Təbii ki, Azərbaycanımızın hər güşəsi qonaqpərvərdir. Amma cənub zonasında maşallah olsun. Amma o qədər hava girirsən, ləvəngi, nə qədər ləvəngi. Da, Sadiqin nənəsini salamlayıram buradan. Mən də ləvəngini heç sevmirəm. Tam səmimi deyirəm. Aa, bir də görürəm, abalam, mən nə ləvəngi. Qədəbəyliyə kartof verərlər, Qədəbəyliyə nə bilim. Görürəm, elə hər gün göndərir ləvəngilərini. Sonra deyirəm, çox xahiş edirəm. Mənə ləvəngi zat gətirmə, hələ mən ləvənginin dadını bir... Xoşum gəlmir, da qardaşın, amma gözəldir. Xoş gəlmirsən. Kameramanlar, sizləri salamlayıram və Kamran, rejissorumuz, Kamranın göstərişi ilə, rejissorluğu ilə kameramanlarımızın bizləri göstərəcək bugün efirdə. Yaqınam, əminəm ki, bugünkü verişimiz də gözəl bir, vətənpərvər bir veriliş olar. Çünki bilirsiniz ki, müharibə dövründə yaşayırıq. Allah bizim əskərlərimizi qorusun, Allah bizim dövlətimizi qorusun. Hər zaman mən deyirəm, bugün yenə xəbərlərdə oxudum ki, erməni dığalarının, onları mən dığa deyirəm, düzdür, biraz o dığaların yenə hansı ki bizim ordumuz onları bir məhv edib, onların ona görə belə bir xəbərlər eşidəndə də məndə ovqatım daha da xoş olur. Bugün kimlər var? Bugün gözəl insanlar var. Bugün gözəl bir sənətkar var burada, mənim dəyərli dostum. İncəsənət aləmində əziz doktorumuz. Bu kişinin həm gözəl ifası var, gəl bura gör mənim dəyərli qardaşım, həm gözəl ifası var, həm də insan kimi insandır. Tabi siz necədir? Biri var ki,
paxıllıq nə deyilən şeydirsə, bu insanda yoxdur. Tam səmimi deyirəm, necə insanın gözəl ürəyi ola, necə həm gözəl ürəyi var, həm də böyük bir sənətkardır. Tam səmimi deyirəm, Akşin o qədər gözəl ifasıdır ki, o qədər dəyəri bir insandır. Yəni, heç o bayağıma, o bir çox ifaları saza, indi bugün məsələn, iki dənə ifa edəcək orada, bir iki ifası var, lent aldırır, təzədir, onun dillərində bir dəyərsiz ki, namik. Tənqidçi Namiq Fərhad oğlu deyəcəklər ki, düz deyir. Cəbrailli balası, necəsən? Çox sağ ol, əziz qardaşım, əziz dostum. Xoş gördük. Atam səni çox istəyir. Dünən deyəndə ki, bugün Akşin qonaq olacaq, dedi ki... Fərhad da aynı salamlayırıq, canı sağ olsun. Tamaşaçılar salamlayıram, qonaqlarımızı salamlayıram, musiqi dostlarımızı salamlayıram. Doğramı sana, mənim ansamblımı. Baxıram tez-tez, aparsan xəzər oramı. Bəli, gözəl istedadlı musiqiçilərdir. Sən, zarafat edin. Sən salamlayıram, dəyərli qardaşımız. Yəni, gözəl, maşallah, bu yayın istisində hamı durur. Biz işləyirik. Sən işləyirsən, uğurlar olsun, gözəl. Sən əsas üstünlüyün odur ki, burada gənc ifaçıları çıxardırsan, gənc saz ifaçıların, saz ifaçılarından başqa hətta müğənnilərə də dəstək olursan. Sənin uzun yarışmamız var, biz işləyirik orada. Yəni o dediyin sözlər, o paxıllıq istəri səndə də yoxdur. Sən də istəyirsən, verişə baxırıq, görürəm ki, istəyirsən kimsə qabağa verirsən. Özün birdən olur, ifanı eləmirsən. Cavanlara yol verirsən. İnşallah bu gündə gözəl vətənpərvərlik musiqiləri, insanları ruhlandıran musiqilərdən ifa eləyəcəyik. Öpürəm səni. Tarel müəllim də salamlayırıq. Allah sən sağ olun. Çox sağ olun. Sən dəyəri bir qardaşımsan. Öpürəm səni. Var ol, əziz qardaşım. Və kim var burada? Mənim doktorum. Ay, gözəl doktor. Doktor, Allah sənin evini tiksin. Gə bura görün. As, mən təsəvvür et ki, biraz ara məsafə saxla. Doktor, təsəvvür et ki, mən qurbağanı görəndə Qurbağanı görəndə mən təsəvvür ətim biz olurdu. Amma sən çox qəhrəman bir həkimsən. Niyə? Niyə? Ona görə ki, mənim boğazımda zob var, dəziz dostlar. Tam səmimi deyirəm, doktorun nümrəsi gedir efir boyu. Və əziz kameramanlar, siz de işləyin. A, qurbağa nə idi, namik nə idi? Mən qurbağanı görəndə ətim biz olurdu. Getdim doktorun yanına, çoxdandan doktorla tanışdığımız var. Doktoru vaxt akşın, deməli, doktora dedim, deyir ki, onun dərdi məndədir. Seyfədin doktoru da salamlayıram, o da dostumuz deyir, oğlumuzdur. Seyfədin doktor deyir ki, bu nə lazım məndədir, ki, nə lazım səndədir, Allah evini içsin. Getdim ora, doktorun bir qohumları var, bu da Rusiyada yaşayır, onu da salamlayıram. Adı nə idi? Zəngirisin, qudanızın. Hə, İldirim müəllim. İldirim müəllim də salamlayıram. O, götürüm ki, bu qurbağanı bağlayayım buna. Mən deyir ki, mən yoxladı, deyir ki, sənin qanında qatılaşma var. Hə, çox əsəbləşsən, düz deyir, əsəbləşmə var məndə. Hə, deyir ki, birinci sənə gə zəli qoyaq. Nə? Zəli, Allah sənin evini tiksin. Nə zəli, hə? Mən zəlini görəndə mən ürəyim gedir. Amma çox. Zəli nəsə deyir ki, Dedi, sənin yaxşı, dedi, infaksat olanda nə olacaq belirlə, dedi, mən nə infaksat, dağ adamıyam, mən qədəbəliyəm, infaksat nədir, dedi, yox. Nəyəsə, uzun sözün qısası, bax, bu Rüstəm doktor, General Hospitalın baş həkimi, dəyəri doktor, mən dedim, onda yaxşı gözümü yumuram, belə duracam da, görmüyüm o zəlini, sadiq masalı da yanımda da Allahın şahidi, deyirim, sadiq, sən də prosesi çək telefonu, həkim dedə, birdən istəmən o qədər adamlar var, zəlini zadı qoyub, öldürüm, edələr məni. Gördüm nəsə bu, zəli də tutdu orada, təsəvvür edin ki, Allahımız haqqı, tam səmmi deyirəm, 6 ay müddətinə məndə nə baş ağır oldu, istiricanı çətin bir işdir, gündəri 2 saat efir apar, 400-500-dən çox tələbə toy, o vaxtdan söhbət gedir, da indi yoxdur toyla. Həmən bu doktorumuzun sayəsində başım zadım ağırmadı. Sonra dedi ki, səndə zob var, zobu gəl qurbağa. Ha, ki, nə qarəsən qurbağanı? Dedi, qurbağanı sənin boyuna, boğazına. Ha, dedim, sənin dəlisən, nəsən? Yəni, üzr istəyirəm də, yəni, biz mənə də yox. Ha, qurbağanı gətirdi oradan mənə təsəvvür et ki, dedim ki, doktor, mən ölərəm. Bunun qudası dildir, mənim deyir ki, biz efirdə baxaraq ki, sənin belə məhz çıxışların, nə bilim, sən qorxağın biriymişsə, psixoloji olaraq mənə bunlar... Azarabıq. Hə, nəsə, gətir, deyədim ki, belə gətirəndə doktora bir dənə belə vurdum da, yəni ki, nə danışsan, hə, mən qurbağan bədənim çox pis olur. Qurbağanı gətirdi dostum nəsə, bu azma, deyilədi, indi təsəvvür et, qurbağa durur burada, o prosesi kesədə, qurbağa arada belə, qurbağa gedir, orabızı yerini tapırdı, orabızı, nəyəsə, sözün əsli mənasında sağ olsun, bir əziz doktorumuz, mənim doktorum, məni qurbağa ilə tam sağa atdı 6 ay müddətində, nə zob var məndə, nə əsəbləşmək var, ona görə siz də bizim dəyəri doktorumuza üst tuta bilərsiniz, təbii olurlar, üsullarla. Doktor, xoş gəlmişsiniz. Çox sağ olun, Mənim müəllim, mən də sizin kollektivinizi, hamısını, eyni zamanda qonaqlarım, hamısını salamlayıram, biz xoş gördük sizi.
Namiq müəllim doğrudan deyilən bir insandır ki, həmişə kimin nəyi var, üzünə deyir. Bunu bir mən yox, bütün Azərbaycan xalqı hər yerdə deyirlər ki, Namiq müəllim elə bir insandır ki, o nə var, üzə deyir. Sən yaxşısan, ya pissən. İndi yadımdadır Namiq müəllim o gəldiyi günlər. Ancaq bizə şey deyim ki, qurbağanı sevmək lazımdır. O bəzən deyirlər ki, filan kəs belə adamlar var. Qurbağa tutur ağzını alır. Doktor belə onu belə sonra deyir, oksigen bir sən necədir? Bəli, hər rəhbər vəzifədə olan var idi. Deyirdi ki, məndən qorxmaqla məni sevmək lazımdır. İndi qurbağalını da sevmək lazımdır. Mən həqiqətən Çinə səfərim zamanı 15 il bundan qabaq o qurbağa haqqında orada gördüm müalicəni, onu gətirmişəm. Və bizim doktorumuzun nömrəsi gəlsin də dostlar. Bizim nənə babalarımız da bu müalicəni aparır təbii üsullarla. Kimyəvi dərmansız həyatda yaşamaq mümkün deyil təbii. Ancaq qurbağa belədir ki, bu 73 xəstəlik bununla müalicə, 73 xəstəliyi təbii üsullarla müalicədir. Siz inanın ki, mənə o qədər öyle gələn insanlar, ağlaya-ağlaya gələnlər, qorxa-qorxa gələnlər, inansan oradan çıxanda onların o sevinci, onların sevincə mən şərik olmam, o mənim üçün dünya aləmdir. Namiq müəllim həmin günlər yanımda düşür. Qurbağan yaxın bir də gəlməsin o günlər. İndi görürsən sevdin. İndi qurbağansız yaşaya bilmirəm. Arada gedirəm ki, gətir qurbağanı, biraz dostumla danışım görüm. İndi söz verir ki, bir gün bir kabab edilərik, amma bizdən yox, xarici dövlətlərin özündən gələnə qədər xəstələr var. Sizinlə hər bayramda, mən bayramlarda təbrik edirlər. Çində yildir, Təbii, Belçikadan, Hollandiyadan, Almaniyadan, Ankaranın özündən nə qədər gələnlər. Onlara sual verir ki, nəyə görə siz bura gəldiniz? Bizim insanlar axı xaricə gedirlər. Deyir, yox, biz gəldik, o dövlətlərdə müalicə aldıq, xeyir olmadı. Effekt olmadı. Effekt olmadı. Biz gəldik, bu doğal müalicə. Yəni, təbii müalicə. Türklərin dilindən desək, həqiqətən mən bunun effektini çox görürəm. Bundan çox xeyirdir. Bundan 40 gün 40 gecə danışmaq olar. Ancaq 40 seansda yox olur. 40 seansda 40 gün 40 dənə. Bəli. Tam yox. 40 seans olsa, inan, istənilən zobun bütün növlərinin hamısına kömək eləyir. Nəinki zob, çox xəstəliklər, məsələn, xanımlarda, məsələn, süd vəzinin mastopatiyası da, fibroadenoması, sonsuzluğun özündə, xanımlarda sonsuzluğun özündə hansı ki zob olur, görürsən ki, bu hamilə qala bilmir, eyni zamanda menstruasiya sikli pozulur, çox xəstəliklərə. Onun üçün 40 gün 40 gecə danışmaq olar, ancaq vaxt bilirəm ki, məhduddur. General Hospital yerləşir Qaraçuxurda. Məscidin yanında yerləşir. Bəli, Qarasun məscidin yanında, Turan Şahlısarının arxasında. Doktorun efir boyu əlaqə nömrələri gedir. Dostlar, gedin, tam səmimi deyirəm sizə. Əgər özü də mənim adımla deyəsəz ki, Namiqin qohumuyam, heç pul zadı almazaq. Biləm, elə mərd insandır. Yox, təbii o qədər insanlar olur ki, bu saat insanların elə vaxtı da, dövlətin elə vaxtı ki, biz insanlara kömək eləməliyik. Dövlətimiz şükür Allah, hər şey yaxşıdır, heç bir, hər şey yüksək səviyyədədir, dövlətimiz var olsun. Bir xalqımıza, millətimizə imkan verir. Buna bax, buna bax, buna bax, bunlara bax, bunların vəziyyəti pisdir, buna bax. Qarmanı salamını çək yaxından, bu yazıq toylar yoxdur deyən nə versin ki? Yoxsa sizin maşallah, həkimlərin vəziyyəti yaxşıdır. Namiq müəllimin rənginə baxırsınız, əvvəldən elə momentindir ki, inanılır, rəngi tutqunuydu. O qanın durulmasını, zəlini çox xeyir var. Efir boyu danışarıq olardan, doktor. Bəli, bəli, ona görə. Bu qonaqları təqdim edin. Təşəkkürüm bildirəməzdim, var ol. Və bugün, əziz dostlar, çox bədbaxtçılıq ondan ibarətdir ki, tam səmimi deyirəm, med işçiləri var. Keçən dəfə bizim, Allah rəhmət eləsin, cənab generalımız rəhmətə gedib, təbii ki, hamımızın yaralı yerimizdir. Amma bizim o dırnaqarası jurnalistlər var, başqa generalın şəkilini orada paylaşır. Niyə? Savadsızdırlar. Med işçiləri var. Resas, jurnalistika. Bunların çoxu evdə bir dənə İnstagram açır, deyir, mən jurnalistəm. Yalandan da orada paneldən vururlar İnstagrama, paneldir, ha? Paneldir da onun adı. Paneldən vururlar orada, hə, 1 milyonam, nə bilim, 300 minəm, sənin jurnalist, sənin barbağın qurusun. Yazanda bir normal yaz da, yaxşı yaz, peşəkar olmaq lazımdır. Mənim də qohumlarım var, dostlarım var, bəyək adını çəkdim, Surxay Əliyev. Şəkər jurnalisti, bir çox insanlar var, dostlarımız var, qələminə hörmət elədiyimiz insanlar var. Bəzi jurnalistlər də var, ölüm gəzir, yalandan da, yəni nə bilim, qalma-qal olsun, ondan yazsın. Bu xanım o xanımdan deyil, o jurnalistlərdən deyil, Raziyə İmran qızı, RIA24.az. Xoş gəlmişsiniz, necəsiniz? Xoş gününüz olsun, çox sağ olun, təşəkkür edirəm. Mən də salamlayıram burada qonaqlarımızı, musiqiçilərimizi, bizi televiziya qarşıdan izləyən tamaşaçılarımızı. Əhvalımız o zaman xoş olur ki, yaxşı xəbərlər eşidirik. Bəli, yaxşı xəbərlər eşidirik, yaxşı xəbərlər dərc edirik və bu xəbəri geniş kütləyə təqdim edirik. Yəni, biz kütləni də sevindirə biliriksə, əhatəmizi sevindirə biliriksə, oxucularımıza doğru düzgün məlumat çatdıra biliriksə, biz də çox xoş olur. Amma sözünüzdə böyük həqiqət var. Bəzən elə bir xəbəri, yəni bloger deyirlər, hansısa bir izləyiciləri var, hansısa bir çəkilişlərinə görə milyonların izləyicisi var. Yəni, biz bunu etiraf edək, minlərlə, 10 minlərlə.
adi bir reklam xəbəri, olan bəli, reklam xatırına dövlətin verdiyi qərarı, sərəncamı onlar yəni başqa bir formada təqdim edirlər. Amma bizim sayt təbii ki göz önündədir. Yəni elə bir xəbər biz yəni dərc edə bilmərik bu saytda. Kimsə şəxsi səhifəsində, şəxsi Instagram səhifəsində, Facebook səhifəsində, sosial şəbəkəsində, hətta WhatsApp dəbə düşüb indi hamı oradan bir xəbəri paylaşır, bütün kütləyə çatır. Hamı bir da yazır. Səs yazma, hamı da yazır. Razıya xanım, bax dünən bizim əzizim, dünən bizim verişimizdə çox gözəl sənətkarlarımız, siz Uzardansınız. Uzara salamlar olsun, bütün Azərbaycanımıza salamlar olsun. Ən xüsusilə Tovuza. Çünki bugün, bugünkü gündə hamının diqqəti Tovuzdadır. Bilirsiniz ki, orada kütük kəsilmiş ermənilər tez-tez. Amma bilmirlər ki, dünən o bir yaxşı bir WhatsApp-da bir səs almışdı. Ay, deyir, ön yıxmasın. Tovuzlar isə qardaşlar deyir, torpaq vermir. O da qala erməniyə torpaq verir. Bir maraqlı bir söz idi. Salamlayıram bütün Tovuz, Gədəbəy, Qazax, Aqstafa, Füzuli, Ağdamı, yəni döyüş bölgəsində olan hər kəs salamlayıram. Bax, dünən bizim verişimizdə əməkdar artistimiz, sizin də yeriniz, yer olunuz. Ağalar müəllim, Ağalar bayramı və bizdə bir baləcə dünən uşaq var idi, Kənan Bala. Elə bir gözəl ifə etdi, elə bir gözəl oxudu. Bax, siz jurnalistlər bir onu işıqlandırmadı. Niyə? Niyə işıqlandırmışsınız? Sual verirəm. Sözün düzü işıqlandırır. Yazırsınız siz o olmasa, elə bir şeylər görəndə. Yoxsa gərək mən sizə zəh vuram, xahiş edəm, yoxsa sizə bir tuxumu, parfum göndərəm, yoxsa sizə nə bilim bir gürzat göndərəm ki... Çox sağ olun, göndərsəniz də. Yox, yox. Qulaq asın, xahiş edirəm. Yəni gərək onlardan mı mən göndərəm siz yazasınız bizdə? Xeyr, xeyr. Ümumiyyətlə siz demirəm, ümürlükdə deyirəm. Yəni, olmaz belə. Bax, mən sizin bugünkü gündə Akşin gözəl bir efidir. Dinləyəcəksiniz bunu. Bunu yazın da verişdən çıxandan sonra. Niyə? Akşinin bu maşını var. Akşinin maşını var özünə, sənə nə? Akşin boşandı. Allah uzaq eləsin. Yəni söz gəlişi deyirəm. Aşıq Namiq evlənir. Dudum. Aşıq Namiq filan. Aşıq Namiqin evlənməyi sənin təpəvə deyilsin. Nəyə lazımdır sən Aşıq Namiqin? Sən Aşıq Namiqin sənətindən yaz. Aşıq Namiqin gördüyü layihələrindən yaz. İşlərindən yaz. Yoxsa sən filan kəs evləndi. Filan təsəvvür et ki, son bir ayda mən keçən dəfə bir verişdə idim, deyirlər ki, Namiq müəllim, sən niyə evlənmirsən? Dedim, mən evlənəcəm da, yəni, artıq evlənəcəyim qızı tapmışam, qohumdur, belə elə, yəni, deyirəm, əfsu da, bundan sonra bütün kanallar mənə sağdı, dedim, Namiq evlənir, aşıq Namiq evlənir, sən Namiqin evlənməyin, şəxsi qalmalıdır, aşıq Namiqin evlənməyin, sən nəyə lazımdır, aşıq Namiqin gördüyü işlərindən danış, layihələrindən danış, tələbələrindən danış, bundan yaz. Bax, mən, yaqın ki, mən əminəm ki, siz yaxşı gördüyünüz işləri yazırsınız, işlandırırsınız. Əvvəllər olub, 2 il öncə təxminən biz belə bir sorğu ilə mən müraciət eləmişdim. Rayonlardan, bölgələrdən gözəl səsi, istedadı olan, təbii ki, imkansız ailədir, yəni onu musiqiyə cəlb edə bilmirlər, musiqi məktəblərinə gitsələr də uşaqlar, o qədər də doğru düzgün musiqini qavraya bilmirlər. Bizim sorğumuzla əlaqəli bölgələrdən çox müraciət oldu, çox video görüntülər göndərdilər. Biz onların arxasının bir Ağcabədi rayonuna getdi. Saday adlı balaca bir 12 yaşı var. Saday Qarabağlı deyirsiniz? Ağcabədili. Bizim verişimizdə olmuşdu da Saday. Bəli, bəli. Gözəl oxuyurdu. Bizim yarışmada olmuşdu Saday Qarabağlı. Yəni, əlaqədə saxlasanız, mənim də səhifəmdə, Facebook səhifəmdə var və saytımızda da var. İlk dəfə olan evinin qonağı olduq. Orada mən çəkiliş etdim. Babası, nənəsi musiqi məktəbi ilə maraqlandıq və sonra bizim gözəl sənətkarımız Canel Əkbərovla biz əlaqələndirdik. Musiqi ilə davamiyyətli, yəni getməsinə məsləhət gördü. Sonra televiziyalar onu haradansa gördülər, dəvət elədilər, yəni sağ olsun. Bizə müraciət edilər, mən doğrusu sən ulusun yarışmamıza qoşmuşdur. Bəli, gözəl ailəsi var, gözəl bacımız, ailəsi, nənəsi, babası, yəni çox böyük, kiçik və qayda qanun, o böyük, kiçik, axsaqqal sözü olan bir ailədir. Və orada məsləhətlə, mən yenə də deyirəm, haradasa bir... Bir tərəf, onun adamı deyil. Onlar Ağcabədə yaşayır hal-hazırda. O, bir dənə Saday var idi, bəlkə ola bilsin o deyil, bizdə yarışmada iştirak eləmişdik. Defirdə deyirəm, sonra bir dənə baxıb deyərlər ki, Namiq müəllimə yalan deyir. Reklam xarakterliydi, yəni çıxmasın. O vaxtı mən onu bir Ağcabədli bir musiqiçimiz var, Fəqani Ağcabədli. Mən onunla da əlaqələndirdim. Yəni o sadəcə olaraq adi bir oğlan uşaqların belə səs tembri dəyişir müəyyən yaş dövründə. Onlardan danışarıq, əzizim. Reklamların vaxtı gələcək indi, birazdan deyəcəklər. Bizim, gəlin görüm xanım bura, zəhmət olmasa, bu gözəl xanımın adı nədir? Luna. Luna. Amma ay partasan. Bəli. Nətən siz, xoş gəlmişsiniz. Sağ olun, yaşayam. Geyimi xoşuma gəldi. Yəni, əsgər, vətənpərvər, yəni ki, bu... Koftadan söhbət gedir. Kofta mı deyim, köynək mi deyim, zəkət mi deyim, nə deyirlər ona xanımlar? Köynəkdir, başqa. Necəsiniz, niyə Luna? Lunadır, Azərbaycan. Damla, mənsumə damla oldu. Xeyr, mənim əsladım, elə ona oxşayan tərcüməsi ay olaraq
tərcüməsi Luna olaraq. Çünki Aygünlər çoxdur, Aygün də adım. Adın Aygündür? Bəli. Aygün Luna da? Aygün yox, Luna. Luna. Aliyeva. Nə gözəl, nə gözəl. Eşq olsun. Yaxşı, müəllimiz kimdir? Niyə bəs müəllim olmağı seçdiniz? Nailə Mirməmmədlidir, onu da buradan salamlayıram. Nə gözəl, Nailə xanım salamlayıram. Bəli. Esmiral da müəllimə. Neçə gün getmişsiniz Nailə xanım yanına? Adam var, gedib birdən gün şəkil çəkin, gəlir deyir ki... Yox, Nailə müəllimə ilə ailəvi dostuq. Sabah da onlarda qonağam inşallah. Bugün işləri vardı, gedəyim. Nə gözəl. Salamlayıraq biz də mənim dostum. Mən də evlərində qonaq olmuşam. O vaxt bir xanım dostumuz var idi. Yönəltdim ki, onu öyrətsin. Təbii ki, peşəkardır. O baxımdan uğur arz edirəm sizəsin. İlk öncə ekran arxasında əyləşən bizim bu Tovuzda olan münasibətlə bağlı bütün şəhid analara baş sağlığı vermək istəyirəm. Qarşında baş əyirik bütün analarımızın, atalarımızın. Və orada səngərdə olan əsgərlərimizə də Allah qorusun deyirəm. İnşallah 25-i biz tərtərdə əsgərlərin qamada konsert proqramından gedirik. Elə bir təşkilatla. Təşəkkür. İnşallah əzizim. İnşallah. Uğur arz sənə və Aşıq Əli. Gəl görəm Əli. Əli bizim Akşı çox gözəl saz ifasıdır. Bunu sən bugün dinlə bir peşəkar kimi bunun ifasını dinləyib görəsən. Bu mənim, bizim lider kanalın, doğma kanalın getirməsidir. Bir 30 nəfər iştirakçıdan gəldi Sən Ulduzun yarışmasında birinci yerə çıxdı. Allah Temir əmiyə rəhmət eləsin. Temir Mustafayev xalq artistimiz Sabir Əliyev, əməkdar artistlərimiz Zamanşir Məmmədov, Rəhlə xanım Bəndəliyev. Elə bir böyük sənətkar, ustadım Aşıq Fərhad. Bunun ifası zamanı hər kəs sözün əslinin mənasında deyirdi, ay Allah, bu nə inir, bu nə inir. Yəni, indi onu dinləsiniz. Sən də xoş gəlmirsən, Vüqar müəllimi də salamlayıram. Füzülüdən də özdür, yeri gəlmişkən, balacaqdı, bu, maşallah olsun, çünkü məndən bu, maşallah. Necə sən? Salam əziz kəlmədi, bilirəm. Salam gözəl kəlmədi, salam insan dilinə Peyğəmbərdən gəlmədi. Öz növbəmdə bütün Azərbaycan xalqını salamlayıram və mənim səhnə müəllimim, səhnə ustadım, Namik müəllim, sizi salamlayıram, müziklərimi salamlayıram, qonaqlarımı salamlayıram və mənim öz ustadım, Aşıq Əli Dərələyəsini və ikimizin də ustadı Aşıq Fürdün Göysəlini salamlayıram. Mənim indi birazdan deyəcəyim Şəhidlər şeirinin müəllifi, Həm Yazıçılar Birliyinin üzvü, həm Atayurdumun Ağsaqqalı Mirəli Məmməddir və ondan sonra ifa edəcəyim ifa gözəl Azərbaycanımızın və əsgərlərimizin şərəfinə olacaq. Təşəkkürüm bildirəm əzim. Var ol, indi isə mən üzr istəyirəm bütün liderin əməkdaşlarla o qədər maraqlı danışırıq ki, amma bizə hörmət olaraqdan bizim sözümüzü kəsmədilər, öpürəm sizləri, var olun. İndi isə reklamlardan sonra təbii ki, gözəl ifalarla çalışacaq ki, vətənpərvər ifalarla. Zabir, səndən xayiş edirəm, sənin o dünən yığdığın o bizim bir çarx var, o milli vətənpərvər. Onu xayiş edirəm, ver ekrana, çünki dinləyə onu. Reklamlar. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli oxula bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Silahlı qüvvələrin igid ərənləri, torpaq təəssübkeşləri, xəmri vətən torpağı ilə yoğrulmuş igidlər hər an düşmənlə üz-üzə məğrur dayanır. Vətən uğrunda canından keçən şəhidlərin ruhuna and içirik. Son qarış torpağımızı alana kimi səngimək bilməyəcəyik. Şəhidlər ölməz, vətən bölünməz. Eşq olsun Azərbaycan ordusunda. Yaşasın Azərbaycan! Ali Başkomandanın əmri ilə hər an döyüşə hazır ol. Torpaq əgər uğrunda ölən varsa, vətəndir. General Hospitalın baş həkimi terapevt Rüstəm Mikayılov təbii üsulla müalicə metodlarından yararlanaraq pasiyentləri qəbuluna dəvət edir. Mən təbii üsullarla müalicəyə daha çox üstünlük verirəm. Bir sıra xəstəliklərin aradan qaldırılmasında həkim Rüstəm Mikayılovun xüsusi əməyi var. Ona görə ki, təbii üsul insan orqanizmində heç bir mənfi təsir eləmir. Çində xüsusi təlim keçən həkim 73 xəstəliyin iynəsiz, kimyəvi dərmanlarsız, əməliyyatsız şəfa tapmasına vasitəçilik edir. Qurbağa ilə müalicədir, zəli ilə müalicə, buna daha çox üstünlük verəcəm. Əgər siz də təbii yolla müalicəni üstün tutursunuzsa, General Hospitala buyurun. Xəstələr
Nəinki Azərbaycandan, hətta xarici dövlətlərdən, Avropadan, Belçikadan, Hollandiyadan, Almaniyadan, Ankaradan, İstanbuldan çoxlu sayda xəstələrin gəlir. Verilişimizin layihə rəhbəri Aşıq Namiq Fərhadoğlu da məsləhət görür. Sizlərə mən tövsiyə edirəm ki, bizim Rüstəm doktorun, gözəl doktorumuzun bu təbii üsullarla olan müalicəsindən gəlin, hər biriniz yararlanın və ondan istifadə edin və sağlam yaşayın. General Hospital, təbii yolla sağlamlığa aparan yol. Ünvan, Qaraçıxur qəsəbəsi, Alcanov küçəsi 1, Turan Şadlıq Sarayının arxası. Əlaqə telefonları 012 427 28 84 050 055 və 070 ilə 317 19 86. Təşəkkürüm bildirirəm, var olun dostlar. Bizim xanəndə Seyran Əliyev, salam deyir sizləri, gözəl xanəndəmizdə o da. Və Turşsudan danışım sizə dostlar. Bilirsiniz ki, Turşsu bizim Gədəbəyimizin gözəl bir cənnət məkanın, Azərbaycanımızın hər güşəsi bizim üçün əzizdir. Amma Turşsu gözəl bir yerdir, bəh, bəh. Bir dəqiqə orada bülbül gülü, gül bülbülü, çox gözəl bir məkandır. Turşsu Ailəvi İstirahət Mərkəzi. Siz də üz tuta bilərsiniz, orada kateclər var, orada ailəvi bir yerdir. Da. Gedin orada gözəl bir gün keçirə bilərsiniz. Bax, görürsünüz orada gözəlliklərə bax. Bəh, bəh, bəh. Azərbaycanımızın hər güşəsi bizim üçün əzizdir, amma təbii ki, mən Gədəbəyli olduğum üçün insan öz kəndinin qədrini bilmirsə, ən birinci, öz rayonunun qədrini bilmirsə, heç Azərbaycan da qədrini bilməz. Orada bizim gözəl... Oranın axsaqqalı var bizim, İbrahim əmi. Dəyəri bir, 80 yaşında dəyəri bir insandır. Salam əmi, İbrahim əmiyi. Onun iki doğulanları, dəyəri qardaşlarım, Surxay müəllim, Oktay müəllim, Altay müəllim və Moskva şəhərində mənim dəyəri dostum, Xasay müəllim baxır. Onların hər birini salamlayıram, var olsunlar. İndi mən istərdim ki, çox vaxt itirmədən dostlar. Akşin Tariyeli oğlunun gözəl bir ifə yazdırır. Mən ona əsər deyərdim, gözəl bir əsərdir. Onu dinləyək, çünki bugünkü günlərdə və o ifə gedən zamanda Zabir, sən yığdığın o gözəl bizim o milli qəhrəmanlarımızı, o bizim onlar şəhidlər ölməz, vətən bölünməz. Təbii ki, onlar hər zaman qızıl hərflərlə tarixə yazılıblar, Allah onları rəhmət eləsin, Allah onların atasının, anasının qarşısında mən baş əyirəm. Buyur, Akşın. Gəl.
Təşəkkür mənim sənətkar qardaşım, eşq olsun. Bax, əziz kanallar, bax, belə sənətkarları, belə ifasları çağırmaq lazımdır. Mən sözün əsl mənasında bəzi hallarda baxıram ki, kanallarda düzdür. Muğam oxuyanları belə bir, hansı ki, ən əxsus matəm günlər, nə bilim onu sonra, belə günlər olanda və yaxud müharibə olanda belə bir, ancaq görürəm muğam ifasları çağırırlar. Olsun, muğam ifaslarına Allah bizim vitsi prezidentimiz Mehriban xanıma can sağlığı versin. Hər zaman aşıq sənətinə, muğam sənətinə dəyər verib və sözün əsli mənasında muğamımız da, aşıq sənətimiz də itib batmışdı. Bizim vitsi prezidentimiz, Heydər Əli Fondunun prezidenti Mehriban xanımın göstərdiyi o diqqətdən, qayğıdan sonra muğamımız dünyanın hər birində təmsil olunur. Amma əziz televiziya kanalları liderə aid deyil. Təbii ki, liderin rəhbəri sağ olsun. Hər zaman bu kanalda hər zaman aşıq yarışmaları olub burada, Azər xanlar oğlu Allah rəhmət eləsin, bir çox aşıqlar bu kanaldan çıxıb. Təbii ki, hər zaman adətənə də davam edir, bugünkü gündə də onu biz yarışmalarda, məsələn, biri Sadiq Masallı, Əli Vüqar oğlu da, bunlar da bizim yetirmələrdir, kanalımızın yetirmələrdir. Amma mən baxıram ki, digər kanallarda ancaq 3-4 nəfər muğam oxuyanlar var, ancaq onlardır. Onlardan başqa. Niyə? Bax, görürsünüz, bugünkü gündə Akşin gördünüz nə ifa etmişdi? Niyə çağırmışsa Akşin? Çağırırlar, Yusuf, daha çox çağırmalısınız. Və bir şeyi də yadınızdan çıxartmayın ki, əziz dostlar, əziz kanalın rəhbərləri, oranın sahibləri, siz bilirsiniz yəqin ki, tarixi. Amma bilin ki, Qoz Köroğlu, Qasax Nəbi, nə bilim, bunlar hər zaman birinci saz olub, aşıq cunun olub, Köroğlu bütün dəlləri yığırdı bir yerə, 7777 dəlisi olub Köroğlunda deyilənlərə görə. Amma orada Aşıq Sunu deyərmiş ki, Aşıq Sunun orada bir Misri Köroğlu çal. Bax, indi mən Misri Köroğlu çal deyərkən istəyirəm elə Əli Vüqaroğlu gəlsin meydana, bax, o bir Misri Köroğlu çalsın. Əziz dostlar, siz, əziz kanal, siz Aşıq saz ifası muğam da gözəldir. Təbii ki, bax, hər verişdə bilirsiniz ki, mən Qarabaş kəsə soxdururam, özümü ifa edirəm, gələn qonaqlardan tələb edirəm, Herat'ı oxdururam, Mansur'u oxdururam. Amma sazı unutmayın ki, sazın bizim tarixi filmlərimiz də var, Əskər Atası. Görürsünüz, orada tütək səsində ruhani ifa edirlər. Yeddi oğul istərəm də Aşıq Ədalət Nəsibov, Yanıq Kərəmi deyir, Ağabəy havasıdır. Yəni, saz ifaları nə qədər bizim indiki yeni yetmək gənclər saza nə qədər çox qulaq assalar, onlar milli ruhda böyüyərlər. Söhbət ondan getmir. Ha, bugünkü gündə mən aşıqam, veriş aparam ona deyil. Saz türkün türklüyünü bildirən bir alətdir. Buyur, hansı şey demək istəyən deyil, sonra ifanə işləyəsən. Bir daha bunu qeyd edirəm. İndi əziyyəm Şəhidlər Şiirinin müəllifi, Yaslılar Birliyinin üzvü və həm Atayordumun Ağsaqalı Mir Əli Məmməddir. Adı Şəhidlərdir. Siz öz zanınızı qurban verdiniz. Qəhrəman oğlu tək vətənimiz. Ölümsüz ölümə fərman verdiniz, yerdə qalmayacaq qanınız sizin. Hünərli döyüşçü qəhrəman oğul, düşmənə vermədin sən aman oğul. Gəlib yetişəcək bir zaman oğul, yerdə qalmayacaq qanınız sizin. Şimşək tək parlayıb qəfil çaxdınız, düşmənin gözünə güllə çıxdınız. Şəhidlik zirvəsi oldu baxdınız, yerdə qalmayacaq qanınız sizin. Yaralı torpağım yaralı qalıb, hələ Qarabağım qaralı qalıb, ruhunuz cismindən aralı qalıb, yerdə qalmayacaq qanınız sizin. Mirəli Məmmədəm, az deyil yaşım, nələr çəkməyibdi bu yolda başım. Rahat yat, şəhidim, əziz qardaşım, yerdə qalmayacaq qanınız sizin. Yerdə qalmayacaq qanınız sizin. Əhsən, alqışlar. Çox gözəl bir şeir idi. Bax, görürsünüz, aşıq musiqisində. İndi bunun hansı ki, bizim jurnalistimiz də kövrəldir, Azə xanım. Buyur bir Misri ifa et. Misri vətənpərvərlikdir. Misri ifa ediləndə insanın ruhu, əsl türk oğlu, türk olan şəxs, özünü türk hesab edən insan, Azəri türki hesab edən insan, onun ruhu coşur. Buyur. Thank you.
Əhsən, Əhsən, virtuos. Bunun Əli Vüqaroğlunun Akşın qardaşım, qulağım getdi, bu səsi bağlan. Səs deyiş doğru. Gündəlin gətirmirsən, sən ki yazacağım sənə. Akşın, deməli bu Əli Vüqaroğlunun 14 yaşı var. Əziz qardaşım, sən bir ustad sənətkar kimi, yəni sən sənətkarsan, mən tam səmimi deyirəm. Çünki ən xüsus, bəzi halda deyirlər ki, yox, təbii ki öyrənməlisən, sən də mən də. Aşıq ədalət kimi bir sənətkar deyirdi, mən öyrənirəm. Hər zaman axtarışdır. Bilirsiniz necədir? Bax, bəzi hallarda deyirəm ki, aşıqların atası da, sən burada olma, Cəbrail də olub, anası da. Bilirsən də onu? İşitmişəm, bir dəfələrlə verişdə də deyim. Atası qurbani olub, dirli qurbani. Yəni bilirsiniz ki, yəni qurbani dastanı var. Anası da Pəri xanım olub. Ona görə Cəbrailləri mən çox istəyirəm. Cəbrail, sən bu sasara deyirəm, Cəbrail də olub da. Saz, aşıq qurbani, aşıq bəri. Əlinin var mı? Mən öyləm, fikir verdim bu. 14 yaşında bir füzülən olan bu Qarabağlı bir balası. Hələ qabaqdadır uğurları, burada onun uğurları sənin də uğurlarındır. Təbii ki, mən buna fərq edirəm, bununla, sadiqlə. Sən bu efirə çıxardıb həvəsləndimisən, bunlara ruh vermisən. İman ətəriyin sən mənə, itirmolar. Çox gözəl, ya maşallah. Bizim bəzi aşıqlar var, hətta universitet müəllimləridir. Atır ki, bax görün mənim ifam necədir. Belə-belə içində qurtlar var, onların bəziləri oxuyub cavab yazmır və demirlər ki, hə, bir uğurlar sənə, nə olar? Maşallah, uğurlar bol olsun, inşallah. Akşin müəllim çox dəyəri bir oğlandı və Akşində paxıllıq yoxdur. Ona görə, yəni bilsən necədən, Akşin bir verişdə ansambında nəyələşirdi. Akşin oradan çıxandan sonra verişin reytingi düşdü aşağı. Çünki Akşin gözəl musiqisidir və... Tuşlu Ailəvi İstirahət Mərkəzi Gədəbəyin Səfalı Qala kəndində yerləşən Tuşlu Ailəvi İstirahət Mərkəzi artıq hər kəsi istirahətin keyfini çıxarmağa dəvət edir. Ucu-bucağı bilinməyən geniş ərazi, hər iki tərəfdə dağlarla əhatə olunmuş yaşıl zulaq, Şəmkir çayınında ərazidən keçdiyi, minerallarla zəngin buz kimi tuşlu bulaqları, 400 nəfərlik geniş restoran və şadlıq sarayı, müasir üslublu kateclər və alaçıqlar bura təşrif gətirənlərin rahatlığını təmin etmək üçün nəzərdə tutulub. Balacılar üçün əyləncə qurğuları, gün boyu Azərbaycan mətbəxinin ən ləziz təamları və daha nələr. Qrup sifariş etmək üçün əlaqə nömrəsi 050-288-6748, 070-288-6748. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin, klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Maşallah, Afiq fikri var ki, karantində maşallah olsun, yiyib yatıb. Deyir, fikrim var ki, gələcəkdə deyir, mən də deyir, bələdə seçkilərində və kalxoz sədri deyir, yəni o vaxtı kalxoz sədri hörmətli bir adı. Sən də hörmətli oğlansan, maşallah olsun. Barmaqlar da qızıldı da, halal olsun sənə. Cənublar yazırlar, Cənubların adını çəkdim, bizim bir iştirakçımız var, Cənublu. Yazır ki, Namiq müəllim, salamlayıram orada, Akşın qardaşımı salamlayıram. Və dostlar, bilirsiniz ki, Azərbaycan teleməkanında verişlər var ki, doktor, Akşın qardaşım özü də digər kanalda verişdə olub, 15 saat sponsordan danışırlar. Amma yeganə teleməkanında bu verişdə ki, mən öz şəxsi büdcəmlə bunu həyata keçirirəm. Təbii ki, Azərbaycan 2 ildən çoxdur, yəni heç bir zaman da sponsorun minnətini götürmürəm. Elə verişin sponsoru deyərkən, Namiq Fərhadoğlunun rəhbəri altında olan Köklə Sazı Saz Evidir. Siz də Saz Evindən danışırıq, ey dostlar, general qospitaldan yox.
Genel hospitalda doktor danışanı da verirsiniz. Siz de Köklə Saz Evinin üzvü olmaq istəyirsə, dostu Künət Ətirin yanında gələ bilərsiniz. Hətta orada sazların satışı da var, təmiri də var. Gələ bilərsiniz dostu Künət Ətirin yanına. Belə, bizim gözəl Aygün xanım. Dedi adım Aygündür, amma özümə ləqəb götürmüşəm. Luna xanım, Luna Aliyeva. Necəsiz? Nə yeniliklər var? İndi sizin, əvvəldə sizin bir ifanızı dinləyək. Yəni, mən dinləyim biz. Yəni, biri deyir ki, İsfahanda 2 metr hoppandım. Eşitmişsiniz onu? Deyin bilin. Yox, üz istəyirəm, xaric edin. Biri deyir ki, deyərsiniz. Biri deyir ki, İsfahanda axşın, qardaş. 2 metr hoppandım. Deyir, nə qardım? Deyir, 2 metr hoppandım. Deyir, yaxşı, bu İsfahan bu da sən. Hoppan görüm 2 metr, sən gedirsən var. İndi əzim, mən bilmirəm siz müğənnisiz, modelsiz, yoxsa bilmirəm siz. Məlliməsiz. Bizim prodüserimiz deyir ki, bir gözəl bir xanım var. Mən gündəliyini gətir. Pis olsa gündəliyini kəsəm sənanın. İndi baxım görə... İngiliz turist müəllim, öyrədən də mən yetim bilmirəm. Birdən yazırlar ki, mən orada deyirəm... Hələ gedəndə... Lazım yox, burada birdən yazırlar, deyirlər, indi mən geyim, keçim zat, deyirlər ki, yaqın namıq müəllim bir 10-15 dənə dil bilir. Deyirəm, valla, elə mən Azərbaycan dilini bilirəm, o da küç balayla danışıram. 4 dənə dil bilirəm. Hazır dillər bilirsiniz? Öz yaxın tutun. Ana dilim ləzgi dilimdir. Azərbaycan dili vətənimin dilidir, o mənim lap ana dilimdir, yəni ləzgi dili sadəcə doğulanda öyrəmişim. Azərbaycan dilidir ana dilim mənim, rus dilim, rus dilidir, ingilis dilidir, bir də indi türk dilidir. Rus dilini bilirsiniz? Bəli. Şütə qoyunan ana ne? Nananan yetinə, narus komisi ki. Buyur əzim, sizdən gözəl bir ifa eşidək, görək bu nə ifadır, sənən siz çox tərifləyib bizim prodüserimiz. Çox sağ olsun. Dinləyək, gəlsin. Luna xanımla, Luna Aliyeva. Kalk kalk ulu torpa, kalk kalk ulu
Sən alqışlar. Xanım, düzü açığı bir söz deyim də sizə. Bəzi hallarda olur ki, Allah Habil Əliyevə rəhmət eləsin, böyük sənətkarımız deyirdi ki, ərindən boşanan gah müğənnə olub, gah şair olub. Belə bir söz deyirdi, yaxşı bir söz idi. Amma sizi kimi bir xanımı, müəllimə, ziyalı bir xanımı, bugünkü gündə o seçim, o qədər gözəl bir mahnı idi ki, ona görə mən sizə təşəkkürümü bildirirəm. Elə yaxşı ki, bu sənətdən məşğul olursunuz. Bayağı mahallarda oxumursa, səni deyirlər, məni deyirlər, ay cici, nə biləm, daş atdı, nə biləm, ay bağa, belə mahallar, belə əsərlər, belə gözəl ifalar oxuyanda insanın sözün əsli mənasında həm verişə dəvət edəndə deyir ki, tez-tez sağıraq bunu. Və birdən inan Allah'a olur ki, adamlar gəlib birdən akşində, o demişəm ki, qaçıb gizlənmişəm də o mahnını qutaranına ki, bu nə oxumaqdır. Allah Mübariz Tağıyevə də can sağlığı versin. Bəli, bu əsərdir, bəli, xalq artistidir. O qədər gözəl ifa eləyib ki, adam elə... Ruhu dincəlir. Və adam da istər istəməz vətənpərvər. Sağ olsun, xanım da gözəl ifa elədi. Luna Aliyevə. Bəli, yox, mən boşanmamışam ailəyə. Yox, onu demədim, ey xanım. Yəni, ümürlükdə mən aşıqam, ey əzim, aşıq. Aşıq biraz oradan, buradan, biraz danışmalıdır. Mən demədim, siz boşanmışsınız. Yəni, siz keyiminiz gözəl, dedim ki, gələndə xoşum gəldi. Çox sağ olun. Yəni, belə olmalıdır. Səhnə insan fikirləşməlidir ki, mən səhnəyə çıxıram. Bəli, burada bizi təkcə müğənnilər izləmir. Nə yeniləriniz var sizin? Necə? Nə yeniliklər var? Yeniliklərim, yeni mahnım gələcək. Kliplər zat var? Kliplərim var YouTube-da, kliplər, iki dənə klipim var. Hazır bəstəkarlarla işləyirsiniz, hazır rejissorlarla işləyirsiniz, nə yeniliklər var? Bu barədə biraz... Emin indi təzə mənim prodüserimdir, o çoxlarına konsertlər təşkil edib. Yeniliklərim indi bizə... Neçə ildir başlamışsınız bu sənətə? Bir ildir. Aa, bir ildir. Hələ yeniliklərin qalanı da çox olacaq. Bir il üçün səhnədə durmaq, danışmaq, oxumaq məncə peşəkarsın. Bu da ondan irəli gəlir ki, təhsiliniz var. Artıq 6 dənə, bir il ərzində 6 dənə mahnım var YouTube telekanalında. 15 dənə öz mahnım var, gedəndə oxuyanda. Orada ingilis dilində də var, rus dilində də var, Azərbaycan dilimizdə də var, əlbəttə ki. Klipəniniz də var. Bəli, inşallah bu ermənilərin evini yıxsın deyək, bu qada, bala, bu xata bala uzaq olsun. Onlar ümumiyyətlə yoxdur ki, biz onları görmürük. İnşallah yaxşı yenə həməşəki qaydada gözəl günlərimiz olsun. Hansı ki, o yazdırdığınız o mahallardan da gətirərsiz. Mən onlar haqqında danışmaq istəyirəm, çünki olmayan millət haqqında danışmaq... Onlar bir həşərat. Onlar olmuyor, bəli. Sanki bir həşəratdır. Olmayan insanlar haqqında danışmaq istəyirəm. Onların prezidenti, onların o, nə bilim, baş naziri, o qədər bir... Səviyyəsiz bir adamdır, şəxsiyyəsiz bir adamdır ki, hətta o nazirlərlə toplantıda öz ona salam vermirlər. Onu bir İnstagramda da paylaşırlar. Baxıb deyirsən ki, bir halda ki, heç kimdir onlar. Allah bizim dövlətimizi qorusun. Allah bizim cənab prezidentimizə Allah can sağlığı versin. O boy, puxun, o şəxsiyyət, neçə dillər bilir. Həqi mənada, bizim birdən bəzi hallarda bəzi insanlar deyir ki, gedək müharibə olsun, gedək davı olsun. Elə deyil. Bizim cənab prezident sülh yollarından istəyir ki, valla, yəni istəmir ki, anaların gözü yaşlı qalsın. Bəli, bizim uşaqlarımız orada ölməsin, rəhmət olmaz. Bizim o generalımız Polat, Allah qəni-qəni rəhmət eləsin, milli qəhrəmanımız, generalımız. Təsəvvür edin ki, mənim İnstagramda ancaq onun videoları paylaşıram. Təsəvvür edin ki, necə onun da möcüzədir da. Mən indi inşallah əməkdaşlarımızla qərara gəlmişik ki, bu yaxın günlərdə bizim o milli qəhrəmanımız haqda bir veriş edək. İbad Hüseynov haqqında bir veriş edək. 71 edəcəyirik. Mübariz, Allah rəhmət eləsin. Mübariz haqda bir veriş etmişdim, yenə bir veriş edəcəm. Çünki onlar bizim Azərbaycanımızın qızıl hərflərlə tarixə yazılan bir qəhrəmanlarımızdır. Necə ki, o vaxt Rövşən Koroğlu olub, Qaçaq Nəbi olub, ondan sonra Nəbi də bir çox bizim hansı ki...
tarixi qəhrəmanlarımız olub. Bugünkü gündə də hamısı kimi onlar bizim qəhrəmanlarımızdır. Allah onları var eləsin. Allah onların qəni-qəni rəhmət eləsin. Onların atasını, anasını var eləsin ki, onların atasının, anasının qarşısında hər birimiz baş əyirik ki, elə bir milli qəhrəman dünyaya gətiriblər. Uğurlar sizə. Bizim jurnalistimiz sabah sizin günümüzdür. Sabah milli mətbuat günüdür. Sizi təbrik edirəm indidən. İndən sizi təbrik edirəm. Yaqub Meytoğlu, veriliş gedə-gedə dəral. Çəkib ucu veriliş YouTube-dadır. Bəhək olan ifaları. Salyandan bizim dostumuzdur. Salyana da salam göndərək. Ay mənim ana kürüm. Sabah sizin bayramınızdır. Sabah sizin bizim deyil. Yani de... Bəli, sabah mətbuatımızın 145 illiyi qeyd olunur. Düzdür, mətbuata hal-hazırda, bayaq reklam arası sözümüzdə, yəni söhbətimizdə danışdıq mətbuata. Hal-hazırda deməyək ki, yəni diqqət qayığı yoxdur. Mətbuata var, yetərincə var, diqqət var, qayığı var, dəstək var. Nə qədər mətbuata, evlə təmir edilər azadlığı sizləri. Var, bəli, bəli. Bu hələ, yəni... 98-ci ildə Ulu Öndər tərəfindən mətbuata bu azadlıq verildi. Amma bayaqki söhbətdən bir qısa bir kəlmə deyim ki, yəni mətbuat azadlığı bugün o qədər abartılı olub ki, yəni doğru düzgün məlumat çatdırılmayıb. Onların da yenə də müəyyən qüsurlar var, müəyyən o reklam xatirinə qaçan hansısa jurnalistlər var. Mən əsl peşəkar, qələminə güvənən, özünə, sözünə, sözünü deyən, sözünün üstündə duran və haqqı, ədaləti yazan jurnalistlərimizi... Əsl peşəkar jurnalist kimi görürsünüz siz? Ustad özünüzə kimi görürsünüz? Mən ustad həmişə izləmişəm, Qənirə xanım izləmişəm. Qənirə Paşayevanı. Bəli, Qənirə Paşayevanı hal-hazırda da cəbhə bölgəsində, yəni onun çıxışlarını izləyirəm. Biz Mirşahin müəllim. Bəli, Mirşahin müəllimdir, Rauf Arifoğludur, yəni hal-hazırda bizə doğru düzgün məlumatı onlar çatdırır. Biz onlardan yararlanırıq və mətbuatda da var bizim... Yazıçılarımız var, əvvəl, necə deyək, qocaman jurnalistlərimiz var. Mən İbrahim müəllim idi, bu yaxınlarda, mən bir iki il öncə rəhmətə getdi, əməkdar jurnalistlərimiz idi. Mən, bu kiçik bir fürsətdir, mən bütün jurnalist dostlarımı, tanışlarımızı təbrik edirəm. O cümlədən dahi sənətkar dediyim jurnalistlər var. Onları səmimi qəlbdən təbrik edirəm. İnşallah gün o gün olsun ki, bizim bu başımız üzərindən bu qara bulutlar çəkilsin. Biz doğru... Ən gözəl, düzgün məlumatı bir qələbə əminliyi ilə bu yazılarımızı xalqımıza çatdıraq. Mən bu aralıqda da bu qarşılıqlığı, siz bayaq deyiz o milliyyəti bilinməyən bir millətin təpkisindən mi, sıxıntılarından qurtulaq. Yəni, bu nə qədər ki, bu insanların beyni, düşüncəsi müharibə əzmi iləndir, mən dəstəkləyirəm, düzdür. Amma hər halda heç kəs istəməz müharibə olsun, heç kəs istəməz insan təlafatı olsun, amma biz torpaqlarımızı istəyirik. İnşallah. İnşallah ki, biz ölkə rəhbərimizin öz siyasi adımlarına, öz qərarlarına əminliklə inşallah ki, biz torpaqlarımızı mütləqa qaytaracaq. Allah süzəyətə rəhmət eləsin. Deyir ki, bir gün gülə-gülə qayıdacaqdır, ağlaya-ağlaya köçən Kəlbəcər. Yəni, bir şehrində deyir ki, onu istəyirəm. Akşin, sən mənim sazımdan bir ifer, Ləz qardaş. Mənim sazımdan bir ifer, ki, bir bəxşi ifaların gözəli idi. Süzayət rəhmətliyin bir gözəl bir şehri var. Onu istərdim ki... Buyurun. Doğulduğum, böyüdüyüm yurt yuva. Bu dağların o yüzündə qalıbdır. Həkimim, dərmanım, torpaq, su, hava, bu dağların o yüzündə qalıbdır. Bu günümə ağladı kim, güldü kim? Yoxa çıxıb, ay Raziyə xanım, rahatlığım, dinçliyim. Ay doktor, dərd içində itib batan gəncliyim, bu dağların... O yüzündə qalıbdır. Sücayətin ömrü olub tən yarı, Bir də döşə, ya düşməyə ayağı, Ata, ana, qardaş, bacı məzarı, Bu dağların o yüzündə qalıbdır. Ata, ana, qardaş, bacı məzarı, Bu dağların o yüzündə qalıbdır. Allah sücayətə rəhmət eləsin, inşallah, Bu xoş ovqatı, bu gözəl günləri arzımızdır Cəbrayıldə, Kəlbəcərdə, Lasında, Şuşada, Xan kəndində, doğma Qarabağımızda inşallah. Var olun.
Bir de ben size bir sual da vereyim bizim jurnalistimiz. Sizin RİA 24 AS. Bəli, bəli. Baş redaktorusunuz siz. Bəli, bəli. Özünüz yaratmışsınız. Bəli, o media incəsənət sahəsindən də yazırsınız? Yazırıq, bəli. Mən yenə də deyirəm. Nədən yazırsınız? Evlənib boşalanlardan? Yox, təəssüf ki, yəni heç o tərəfə. Bu maraqlı olur da bu sahələr, yəni bir jurnalist kimi bunu etiraf edin ki, saytımızda elə bayağı yazılar, yəni elə o şou xarakterli yazılar keçmir. Baxaram. Amma bəli, xəbər saytlarıdır, reklam olaraq. Başlanğıc belə olanda çox oxuyurlar da. Ha, doktor? Bəli, saytımızda. Doktor, sizdən yazmayıblar heç. Adından da bəllidir, yəni real informasiya. Real olmayan bir informasiya, yəni saytımızda təsadüfdən də ola bilməz. Yəni heç vaxt ola bilməz. Amma bayaq mən xanımla yəni öz qısa bir fikrimizi paylaşdıq. Mən təmənnasız bütün bizə müraciət edən gənclərimizi, tədbirlərini, gördüyü işləri, yəni təmənnası hər zaman işıqlandırmışam. Bunu bilənlər də bak, bilir. Bak, bizim bugünkü verişimizdə nəyə yaza bilərsiniz? Nə, bir jurnalist kimi bak, bu verişdə, məsələn, bak, bu Akşin bir ifə etdi. Məsələn, Əli Vüqaroğlu bir ifə etdi. Milli ruhu yaza bilərəm. Luna xanım, məsələn, sizin bir jurnalist kimi qan etdi bu ifalar? Mən saz ifasını, yəni deyim ki, musiqiçi deyiləm. Mənim qızım fortepiano ixtisasını yiyələnib. Mən Asəf Zeynalov oxuyub bir ildir, yəni artıq o məktəb bitirib. Bizim ev, yəni musiqi var bizim evdə. Amma yəni saz ifasını o qədər də etiraf edəyim ki, yəni tam mənə yaxın. Ya, uzaday mənim ana kürüm, Aşıq Əhliman. Bəli, Aşıq Əhliman bizim evin, atamın, Allah öləncə rəhmət, atamın yaxın dostu olub. Hətta bizim toy məclislərimiz Aşıq Əhliman. Qanın Yusuf var, bəli. Bizim dostumuz, gözəl müğənnidir. Uzaday. Yəni mən bayaq da dedim. Bu gənc bizim balamız onun ifasında, bəli, onun ifasında o musiqili sazı necə sevməmək ola, yəni onlar o 14 yaşı var. O sazda bütün ruhu ilə ifa eləyir. Amma yəni sadəcə bir dayanın maket kimi ifa edən bir ifaçını ya hansısa bir müğənninin mikrofon tutub fonoqram oxuyan bir müğənninin elə üzündən timsalından baxanda əlbəttə ki biz o kanalı yan çeviririk. İndi bu ya kanal xatirinə deyil. İlk dəfədir mən onu qeyd edim lider televiziyasındayam. İlk dəfədir və çünki günə təsadüf etdi. Çox bəyəndim. Yəni gənclərimizə mən də dəstək olaram, paylaşaram, istedadlı gəncləri bəlkə də yönləndirərəm yəni bu sahəyə. Bəli. Çünki saz bizim milli alətimizdir. Bəli, dəyərimizdir. Biz bəli o yaxşı, sizə bir sual da verim xanım. Təşəkkür bildim nə demək istəyirsiniz. Olub bu ki, məsələn deyək ki, amma açıq etiraf edin. Bəli, bəli. Məsələn bu Rüstəm doktor General Hospital'ın baş həkimidir. Olub ki, orada bir hasta bir yazı olur ondan. Sonra hasta kimsə gətirəsə bir deyək ki, gələ bu toxunumu, bu kirinliyi onu silin oradan. Olub elə bir şeylər. Olub, çox olub elə bir şeylər. Mən etiraf edirəm ki, olub, bəli. Amma yox, necə? Mən üzr istəyirəm. Ola bilər ki, kimsə yəni elə bir yazını bəlkə də deyim ki, nəsə bir başqa hadisələr olub həkim tərəfindən. Amma mən də o peşəkarsılıq deyil. Amma niyə? Onu yazıb silirsənsə, onda jurnalistin reytingi düşür aşağı. Mən yox, mən fikrimi tam çıxar. Yəni o yazı silim, amma deyil o yazını silin. Bizim saytda heç bir vaxt yazı silinmir. Mən onu bilmirəm. Yəni təmənnalı yazı deyil ki, bəli. O yazını mən təmənna xatirinə də silim. Ha, bir də yazanda yəqin ki, dəqiqliyincə biri məsələn deyir bəli. Ki, falan kəs belə oldu. Biri var ki, mən kimsə nəsə danışanda mən deyirəm, öz gözünlə gör, öz qulağınla eşit. Belə olmalıdır. Yoxsa yalanın bir informasiya var. O xanım, Mənzər xanım burdan da ana olub, yeni təbrik edirəm onu. İki oğul yəni böyüdür. Şəhər yetişir, yetişir inşallah. O xanım hər zaman hər yazısında gecəsi gününüzü mənə müraciət edir ki, Razi xanım, bu yazını biz qoyaq, qoymayaq. Yəni o yazını mənim baxışımla, mənim sözüm keçməz, o yazını biz qoya bilməyik saytımıza. Bu xəbər saytıdır, bu real informasiyadır. Yəni oradan əgər mən bayaq da dedim, hansısa bir qələminə güvənən oradan biz təmənna görürsə o jurnalistin ya hörməti olar, ya onun qələminin, ya onun saytının, ya da onun ekranlardan hansısa bir çıxışının yəni heç uğur arz edirəm. Arzum odur ki, arzum budur ki, sizə o gün olsun ki, Qarabağımızın hansı bir xoş xəbərini yazasınız. Bəli, biz o xoş xəbəri gözləyirik. İnşallah. İnşallah. Təşəkkürümü bildirirəm sizə. Çox sağ olun. Jurnalistimiz. Doktor, elə sakit durmusan ki burada, əziz doktor. Sən qalq, sən otur, necə istəyirsən, özün biləsən. Doktor o qədər gözəl insandır ki, Akşin qardaşım, tam səmimi deyirəm, bir hasta bir özəl bir klinikanın rəhbəridir. Amma necə sadə bir insandır, necə dəyəri bir insandır. Asıl mikrofonu, yəni doktorumuz təbii ki, orada oranın baş həkimidir və xanımı da, xanımızın adı nə? Cəmilə xanım. Cəmilə xanımı salamlayıram, yəqin ki, baxır da. Bəli, əlbəttə baxır, kollektivimiz baxır. Kollektivimiz baxır, Qaraçuxurda yerləşir. Bəli, məscidin yanında.
Turan Şadlı sayının arkasında. Arkasında Şadlıq evi deyim. Yaxşı, musiqisində Şadlıq evi deyəndə hamısının gözləri böyüyür ki, ha, inşallah Allah o günləri bizə nəsib eləsin. Amin inşallah. Bizim biz xoş niyyətli insanlarıq da. Həmişə toy, düyün, gözəl. Bəs ən çox sizə məsələn müraciət edirlər. Bilirəm ki, məsələn mən özüm bayaq vurladım ki, zop qalxan varı vəz. Bəli, bəli. Məsələn məndə onun hansı forması idi? Sizdə Hashimoto deyirlər. Bunu Yapon alimi 1930-cu ildə kəşf eləyib. Boğaz formasıdır. Bu ümumiyyətlə çox yayılıbdır. Boğaz. Ən çox da müğənniləri bil ki, tərsindən gəlmiş müğənnilərdir. İndi mən qorxuram ki, müğənnilər boğazında qurbağa bir də görə səhərə çıxdı, efirə çıxdı ki, səs açır. Yox, siz inanın ki, mən bunu öyrənib gələndə, deməli, Səhiyyə Nazirinə getdim, elmi şöyrə müraciət etdim. Rəşid doktor. Həmin orada Rəşid müəllimi, çox hörmətli. Rəşid Mahmudov, salamlayıram. Bəli, gözəl alimimiz, gözəl insan, gözəl şəxsiyyət. Biz həkimlər hamımız onu çox istəyirik. Nəinki biz həkimlər, bütün Azərbaycan xalqı çox sevir. Rəşid doktor sözü. Gəldim, dedim, Rəşid müəllim, siz bizə qurbağa haqqında, qurbağanı kəsməyi, doğramağı, nəsə onu təcrübə aparmağı göstərdiniz. Bəs bu nə olan şeydir? Çində bununla müalicə aparırlar. 73 xəstəliyə müalicə. Dedi, ay doktor, zob nədir, əmələ gəlir? Dedim, yodun çatışmasın. Dedi, vəssalam, bunda da yod var. Həqiqətən, özü başqa çıxışlarında da deyir ki, yod, deyir, biz insan beyni, Azərbaycan, bütün dünyada, beynimizdə 30%-dən istifadə edirik. Qalan istifadə edirik. Çünki yod çatışmazlığı var. Yod bütün dünyada çatışmazlığı var. Ancaq qurbağa da o suda yaşadığına görə, bilirsiniz, suda olan, dənizlərdə olan bitkilərin özü də hətta onlarda da yod çoxdur. O yod çox qurbağada olması bu qurbağanın birinci üstünlüyü. Bir mənim boğazımda bir tam səmi deyirəm, ona yaxın qurbağa öldü. Qurbağa öldü anlamı deyirlər, deyirlər aslında mən. Təsəvvür et ki, qurbağa qalır burada, indi bilmirəm, nəfəssizlikdən ölür, havasızlıqdan ölür, elə deyil. Yəni, qurbağa tam səmi deyirəm, orada olası, insan yatır da, o qədər, nə bilim, yəni, indi doktor, məsələn, bu sahədə bizim Rüstəm doktor və bayaq yerə salamladım dostumu Seyfəddin həkim. Bu ki, həkim bu sahə ilə çox peşəkarlıqla məşğul olurlar. Yaqın ki, doktora mən deyirim ki, doktor, bir də mən burada Nəsim rayonunda olam, dostluq günətə durucuba tərəfdə. Doktor da Qaraçıxurda deyirəm, burdan hər gün elə olur ki, qış vaxtlarında mən verişdən çıxırdım, saat 11-də gedirdim, həkim yanına saat 4-də qədər sağ olsun. Doktor orada mənə burada xidmət edirdi. Yəni, deyirəm, bu boyda yolu yuxusuz qalıb, səhərdə gəlirəm verişə. Deyirəm, Namiq müəllim, əgər bunun xeyri olmasa, deyirəm, bu klinikanı çoxdandan dağıdardılar. Yəni, sözün əsli mənasında, yəni bu yüzlərlə insanlara deyir biz burada, hansı ki bu qurbağa ilə, zəri ilə, təbii üsullarla müalicə etmişsiniz. Yəni, biri mən əziz dostlar, tam səmimi deyirəm, gəlirdim bura, gəl Afiq ilə dalaşırdım, söz gəlişi deyirəm, gəl Sadiq ilə, gəl Hobisinlə, bir-bir söz deyirdi, əsəblərim tam səmimi və saçım dökülürdü. Tam səmimi, gözüm, müalicədən sonra saçım da qalır. Yəni, uzun belə bir bəladır da, bir bəladır da. Siz inanın ki, necə ki Afrikada o vəhşi heyvanlar öz şikarının gedib boğazından tutduğu kimi, bu da zob da insanların boğazından tutur. Siz inanın ki, o insanları mən təsəvvür edirəm ki, nə dedim, rastıma gəlir, daha da görürəm, müalicə edirəm. İnsan özündən asılı deyil. Hətta xanımlar var, müalicə edirəm. Deyir ki, mənim həyat yoldaşım, mənə can da deyəndə, mən elə bildim, gözüş deyirəm, mənə bir zəhrim var, ağır bir söz deyir. İndi bundan sonra elə rahatlaşır ki, hətta evlatları deyir ki, ata, nə yaxşı anama pahadı müalicə elətdin, indi özümüzə gəldik. Bunun bir asılamasını da verim ki, bu qurbağanın müsbət cəhətin. Hələ İtalyan alimi Qalvani 18-ci əsrdə görür, şimşək çaxanda görür qurbağa ayağını çəhər çəkir. Deməli, baxır ki, elektrik boşalmalarını bu tutur. Yenə Rəşid müəllimə gətirilən misal ki, bunda o qədər biotoklar var ki, məsələn, Rəşid Mahmudov, bəli, çox hörmətli bizim professorumuz, bizim müəllimimiz. Siz inanın ki, deyir ki, insan orqanizmi elektron mikroskopla görülən milyardlar hüceyrəni təşkil olur. Hər hüceyrədə 4 megabayt enerji var. Rəşid müəllim Mahmudovun dediyi sözü, 4 megabayt. Görün, insan orqanizmində olan elektrik enerjisi, görün, nə qədər yüksəkdir. Qurbağa nə inir? Qurbağa şimşək çaxanda qurbağalar hərəkətə gəlir. Baxırsan ki, inansan, məhsinin yanında olmasına baxmayaraq, bütün aləmi, küsəni götürür səsləri. Çünki onlar elə bil ki, nə dedim, telefonu qoşursan ki, adaptor ki, zariyyatqa götürsün. O da oradan zariyyatqa götürür. Elə bil ki, ondan enerji götürür. Təşəkkürüm, bilirəm. Doktorun efir boyu əlaqə nümrəsi gedir. General Hospital efir boyu 050, 070 və 055 ilə 317, 19... 86, bəli. WhatsApp vasitəsilə zəng vura bilərsiniz, gedə bilərsiniz. Yəni, doktor dəyəri bir insandır, gözəl insandır, tam səmimi deyirəm. Və mənim
Mən bugünkü gündə əziz dostlar, bu özü də burdadır. Kimsə elə başa düşməsin ki, mən 5 manat 10 manat alıb doktor efirə çıxıram. Yox, təmənnasız mən həmişə təmənnasız deyirəm doktor. Tam səmimi deyirəm Allahımız haqqı. Təmənnasız doktoru mən verişimdə bir neçə reklam eləmişəm. Bəli, bəli, bəli. Efirini görmüşəm. Hətta o vaxtı dedim ki, doktor, bilirsən ki, mən təqiqçi adamam. Vay o günə ki, vay o günə ki, o qurbağaları mənə deyir olmasa, efirdə dedim səni bir abil edəcəm. Demişəm bu söz. Bəli, bəli, bəli. Amma mən tam səmimi deyirəm ki, Allahımız haqqı çox, bizim Luna xanım deyir ki, mən sizdə nə zop var sizdə də? Mikrofona danışın, zəhmət olmasa. O götür o mikrofona danış, problem deyil, yandırın. Buyurun, buyurun. Bu danışın, danışın. Əsəbisiniz? Mən o da şovbizdə gələndən sonra oldu. Şovbiznesə gələndən sonra xanım dedi ki, əsəbiyyəm. Siz doktorun nümrəsini götürdünüz, doktorla əlaqə saxlarsınız. 100 min pulumu yiyəndən sonra əsəbi oraya qalxdı. Nə qaydılar? 100 min atdılar, sizin də mənə də atmışlar o vaxt 54 min. 100 min pulumu gətirdim. Keçmiş olsun, 100 min demə ürəyim gedər. Doktor, təşəkkür edirəm sizə. Oldu, İnşallah, çox sağ olun. Efir boyu ifalar zamanı da doktorun əlaqə nümrəsini redaktorumuzdan xahiş edirəm versin. Akşir Tariyeloğlundan gözəl bir əsər ifa edəcək. Türkün bayrağı. Buyur əzim. Amma ki, amma ki, gəl bura görüm dostum, o mikrofonu da götürsün, gəl bura görüm sən mənim zəhəm. Gəl bir görüm, sən de görüm, özün maşallah yaraşıqlı oğlansan, özü də sənə Əmraha bənzədirlər. Amma Əmraha sənə oxşasın. Bir o kameraya bax görüm. Yaxından çək akşini, yaxından çək. Bir reklamlar deyə bilərsən. Reklamlara ayrılaq. Reklamlardan sonra Türkün bayrağını ifa edəcək akşin. Reklamlar. Azərbaycan, mayası nur. Qayəsi nur ki, hər daşından alov dilli oxula bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Silahlı qüvvələrin igid ərənləri, torpaq təəssübkeşləri, xəmri vətən torpağı ilə yoğrulmuş igidlər hər an düşmənlə üz-üzə məğrur dayanır. Vətən uğrunda canından keçən şəhidlərin ruhuna and içirik. Son qarış torpağımızı alana kimi səngimək bilməyəcəyik. Şəhidlər ölməz, vətən bölünməz. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan! Ali Başkomandanın əmri ilə hər an döyüşə hazır ol. Torpaq əgər uğrunda ölən varsa, vətəndir. Aşıq Namiq Fərhadoğlunun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Zeynəb Gəncəli 2. Alim İmişli 3. Nadir Vəfalı 4. Nəzir Məmmədov 5. Münəvvər Sarızadə 6. Rəşad Sultanov 7. Aşıq Ələmdar Nəsirli 9. Hafiz Ağcəbədili 10. Murad Abbasov 11. Ehtiram Çərkəzli 12. Elçin Məmmədov 13. Arzu Ümidli 14. Pirdəmir Binəqədili 15. Rauf Qobustanlı 16. Xəyalə Gürsəz 17. Zamiq Abbas Cənublu 20. Ayda Nur 21. Sura Quliyeva 22. Sevda Kəlbəcərli 23. Xəzər Dəniz 24. Şahmar Şirvanlı 25. Kamran Şəkərov 26. Nicat Seydov 27. Təbib Tənqid Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 82-70-ə 1 səs, 92-70-ə 10 səs, 95-70-ə 20 səs yollaya bilərlər. Səs ver və Xoş Ovqatda sənin ulduzunu özün seç. Yaşa mənim xalqım. Həqiqət sözə bax, da əsər bax. Belə ifalardan axşın. İnsan qulaq asanda ruhu dincəlir. Bizim saraydan, bizim verişimizin prodüseri Sənanın atası
Serdar müəllim baxır. Salamlayır sizləri, hər birinizi. Saraya Sumqayda günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri. Namık mənə salamlayıram dostumuz. Və Serdar müəllim salamlayıram. Dostlar, elə hamısı dostlarımızdır da. Yəni, xalça yuma, brilliant xalça yuma şirkəti var. Bizim dostlarımızdır, sağ olsun. Gəlirlər, evdən aparırlar. Xalçaları, ofisdən aparırlar xalçaları, qəşək yuyurlar, duxuyurlar, nə bilim, pudralıyırlar, kremliyirlər də, indi onu xanımlar bilir. Nə yenirlər bilmirəm. Özdə yay indirimi var, 2 manat 50 qəpik də metrəsi, 1 metr belə yuyurlar. Amma indi bir kvadratı belə deyərdim, Aysa, kvadratı indi isə 1 manat 50 qəpikdir. 70 yox 50, elə mənim adımdan desələr 50 qəpiyə yazacaqlar, Zabir müəllim. Efir boyu əlaqə nümrələri gedir, siz də brilliant xalça yuma, tam səmimi deyirəm, elə mərifətli, tərbiyəli bir uşaqlardır, gənclərdir, gəlir, aparırlar. Hələ yer gələndə görürlər ki, xalçanın sərində ora biraz çirili, deyirlər ki, Namık müəllim, qobur özümüz süpürək. Yəni, ədəbli bir insanlardır. Brilliant xalça yuma siz də üst tutun, gəlsin evinizdəki olan xalçalar, palazlar, nə, çirkinin nəsə varsa aparıb onu yuyub, gül kimi gətirib verəcək sizlərə. Belə, mən bayaq vurguladım ki, Akşin Tariyeloğlunun gözəl bir ifasının dinləməyin zamanıdır. Dahi Üzeyir Hacıbəyli bəstəsi. Bəli. Çırpınırdı Qaradəniz. Sözləri də Əhməd Cavadın. Sözləri də Əhməd Cavadın və bunu bizim Allah rəhmət eləsin. Azərxanlar onu da gözəl ifa etmişdi. Allah rəhmət eləsin. Bir çox insanlarımın ifa edib, amma Azərdə daha çox sevilmişdi. Amma bugün ilk dəfədə tam səmi deyirəm, bilmirəm. Akşin bunu necə ifa edib. Yəni, çünki Akşinin özünə məxsus şirinlikləri var barmağında. İndi görək, Akşin qardaşımız o gözəl əsəri necə ifa edəcək, biz isə dinləyək. Valla, sənin ürəyinə sağlıq, peşəkarsan da, yəni deməklə deyil ki, yəni biri var ki, yalandan dostlaq, qardaşlaq, mən səni tərifləyim, sən məni təriflə, o yox. O qədər gözəl musiqi şunassan ki, o qədər gözəl ifa edirsən ki, adamlar var ki, meymunluq edirlər sazdan, sazın başını yerə qoyurlar, fanta puturkasından, nə bilim, bir dənə dəndə deyirlər ki, Namık müəllim, siz kim olasınız, mən sizin paxılınızı çəkəm. Şəhərin mərkəzində şükür Allaha evim, maşınlarım, verilişim, layihəm, tələbələrim, gördüyüm işlər, hörmətim sizdən də çoxdur. Mən niyə sizin paxılınızı çəkməliyəm? Sadəcə olaraq mən sizə ona görə tənqid edirəm ki, bu saz müqəddəs alətdir. Saz müqəddəsdir. Qopuzda, Dədə Qorquqda deyir ki, səni ant verirəm müqəddəs qopuza, müqəddəs ozana. Yəni bu saza, bu sənətə, bax bu uşaq. Gəl bura görürüm, əli, uşaqdır da, 14 yaşı var, gəncdir, yeni yetimədir. Deyir ki, bəyək yolda gələndə, deyir ki, Namık müəllim, bir yaxından daim bir mənə yüngülvari zarafat eləyədir. Deyir ki, saz oğlan nəsə bilir, deyir ki, daimlə mən küsdüm ki, sən mənə belə bir söz deyə bilməzsən. Sən deyirsənsə, mənim özümə nəsə zarafat edirsən, amma sən mənim sazımla, mənim sənətimə bir söz deyə. Bunu 14 yaşında uşaq bunu tərk edirsə, necə olmalıdır? Öpürəm sənə hələ. Buyur, Akşin, nəsə deyirdin, əz qardaş? İnşallah Allah qismət eləsin ki, doğma torpaqlarımızda, İnşallah, Cəbrayımızda, Kəlbəcərimizdə, Allah qismət eləsin. Qarabağımızda, İrabanımızda. İnşallah, inşallah. Bütün hər bizimdir də. Hamısı bizimdir. Yəni, Rəşid doktor ona görə deyir ki, Azərbaycan torpağı böyük olub. Ey, neçə kilometr olub deyir. Bunu get-gedə. İnşallah, inşallah İravanda, Azərbaycan bayrağını Qarabağdan, İravandan asıcaq. Allah sənə kimi qardaşların da canı sağ eləsin ki, öpürəməz qardaş Faruq. Sənin də, mənim də bir dostumuz var, Maqa, Məhəmməd, yol polisləri, İsmailin Qalazıq kəndi izləyir. Salamlayırıq Məhəmməd dostumuzu. Gözəl insandır. Çox, çox dəyərli qardaşımızdır, çox qabiliyyətli qardaşımızdır. Mərfətli oğlandır və Məhəmmədin timsalında bütün polislərimizi və həkimlərimizi bir alqışlayaq və medis, sabah dəyəri jurnalistlərimizin peşə bayramıdır. Onların, yəni jurnalistlər günüdür, mən sizin təbii ki peşə bayramı deyərdim, jurnalistlər günüdür, hər birinizin bayramımızı təbrik edirəm Akşin. Uğurlar, belə ifalardan çox yazdır əziz qardaş, çünki belə ifalara bizim hər birimizin ehtiyacımız var. Sizin nəsə sözünüz var idi bizim dəyəri jurnalistimiz? Buyurun, buyurun da götürün, danışın. Rəziyyə xanım, nəsə bəyək deyiniz? Kimi də salamlayım asıcaqsa? Mən, bəli, Yaqub müəllim bizi Səlyana izləyir. Hər zaman bütün verilişlərimizi, başqa televiziya kanallarında olan verilişlərimizi, yəni, təbrikləri ilə qeyd edir. Mən təşəkkür edirəm. Yaqub müəllimin də iki oğul evladı xidmətdən bəli geri döndü, sağ salama şükür. Mən bütün əskər balalarımıza, inşallah hərbi xidmətlərinin başa vurub geri dönməsini arzu edirəm. Bütün analara
dözüm, dəyanət arzu edirəm və şəhid analarına başsağlığı verirəm öz növbəmdə və inşallah ki hər şey yaxşı olar. İnşallah ki biz gözəl, xoş bu ovqat verilişini daha xoş, gözəl bir verilişdə yaxın media işçiləri ilə bir gözəl inşallah yazım. Raziya xanım, mən dünən mən də çox sevincimin həddi yoxdur. Mənim bir ədəbli, tərbiyəli bir şagirdim vardı. Onu hər kəs tanıyır. Hər zaman Sadiq mənim yanımda yox idi. Malik Şövqoğlu. Həm bir yaraşıqlı oğlandı, həm bir ədəbli, Bərdədən də dostumun oğludur. Yanımda həmişə gedir. Bu da dünən hərbi xidmətdən döndü. Malik Şövqoğlu. Onu da Şövqü müəllimin gözü aydın olsun. Allah bütün əskərlərimizi qorusun. O tələbəm gəldi. Nicat Tovuzdur. Digər tələbəm hərbi xidmətə getdi. Allah, mən hər bir tələbələrimə deyirəm ki, hər birim, dünən ona bir video çəkdim və əlini sıxdım, dedim, sənə kişisən, sənə kişi demək olar. Niyə? O əskərlikdə tabloda orada bir yazılıb ki, əskərlik kişilik məktəbidir. Hər bir kəs əskərlikdə olmalıdır. İndi demirəm, indi kimsə gözü görmür, hasa bir qıçası topaldı və yaxud da Allah şəfa versin. Amma insanlar var ki, yalandan mənim ayağımın altı düzdür. Mən aparım əskəri. Əbə, sən kim qorumalıdır vətəni? Görürsünüz, bugünkü gündə cənab prezidentimizin sözündən sonra 35 min, 37 min, 38 min insanlar deyir ki, getdi yazıldılar ki, səfərbərliyə. Ona görə yaşasın Azərbaycanımız, Ali Başkomandanımız başda olmaqla bütün əskərlərimizin şərəfinə bir əskər marşı. Onlara ruh vermək lazımdır. Bizim büyüfamızla bütün orduda, Azərbaycan ordusunda bütün şəxsiyyətinə, zabitlər, gizirlər, əskərlər, hər birini salamlayıram. Allah sizi qorusun, Tanrı sizi qorusun. Çünki siz bugünkü gündə biz burada hamımız öz işimizlə gəzirik. Təbii ki, biz də hər bir insan öz sahəsinin əskəridir. Amma siz orada düşmənlə üzbəyiz olaraqdan bizim torpaqlarımızı qoruyursunuz, bizləri qoruyursunuz. Allah da sizi qorusun. Mən istərdim ki, bizim gözəl xanım bəyəq özü vurguladı ki, Namiq müəllim, mən müəlliməyəm. Buyursun müəllimə, gözəl xanım. Kim? Luna Aliyeva. Görə bu ifa nədir, bunu da dinləyək. Gəlsin. Saman yolu. Və təşəkkürümü bildirirəm redaktorum Zabir bəyə. Təşəkkürümü bildirirəm. Kamran, rejissorumuz Kamrandır da, Kamran bəyə və kameramanlar. Təşəkkürümü bildirirəm dostlar. Günel xanım, gözəl Günel xanım, ona da təşəkkürümü bildirirəm. Elçin, səs rejissorumuz, musiqislərim, Afiq qardaşım, Anar, Sadiq və Talış balası. Deyə, adını deyin də. Furidün, Furu, Furid, Furid. Furid qardaşımıza da. Təşəkkürüm bildirəm. Aşıq, iş dəfə deyişdirəm də qardaş Furid. El havası, köhnə gözəlləmədə deyirlər ona, aran gözəlləməsi də deyirlər və oxumaqla. İstəyirəm ki, Akşin də lal aşıqdır, Əli də lal aşıqdır, xətinizə deyməsin. Niyə? Çünki oxumadırsa, söz verilir ki, niyə Namiq müəllimə şeir deyirəm. Şeir deyirsən, oxu da. Oxumusansa nəsən? Lal aşıqsan. Mən də bugün lallıqdan çıxacam. Prezidentdir, bunlar hamısı gözəl oxudular. İndi mən də heç olmasa bir if etdirlər gözəl. Mən də heç olmasa birdən oxuyum, hə? Nə deyirsən, doktor? Həkim qardaş xeyri olar. Həsrətdir telə barmaqlar. Aşıq ədalət abariyyət çöndə o vaxtı Bəhman Vətən oğlu yazır. Yalvarıram, bir əlac et, qeyma ilə ölə barmaqlar. Həkim aşıq el üçündür. El aşıq deyiblər də. Həkim aşıq el üçündür. Əllərimiz əl üçündür, hər bir barmaq tel üçündür, qıyma ilə ölə barmaqlar, şehir çoxdur. Bəhman tək gövhər satana gərəkdir belə barmaqlar. Eşq olsun bütün həkimlərimizə, əskərlərimizə və polislərimizə. We'll be right back.
dincen. Çemen çiçeği şöl ya dıma düşün. Balam ey düşüptü, sonam ey düşüptü. Canan ey yürüm, hem ay hara yürüm. Mehmet ölen söğütürüm ölürem. Gerben düşen ey göl ya, duman ey düşün. Kedan ay manam, sevrin ey geralım, ay aman ölüm. Rahmeti Kəlbəcəri Sıcayət qaçqın düşəndə yazır ki, gərək gedəm bu il dağda düncələm. Çəmən çiçək öl yadıma düşübdür. Qərbən çürdü Məmməd ölən söğütlü, Novruz düşən göl yadıma düşübdür. Ay vurulmuş ayaq yalın başa çıx. Ehey, o dərədə nə gəzirsən, belə çıx. Anam məni çağırdığı alaçıq, şirlələyən əl yadıma düşübdür. Ay şair, daha nə yadına düşübdür? Mən aran gözəlməz istədim, siz şad olun. Gecanmaz mı yaranan ilahiden ey gözeli göçeh yaram gedan ay maram sabri karam ay aman öl. Gelen ilahiden ey güzel göçeh yaranam ey bere seher seher bulağı üstte daranam.